Hərnin orqanizm məra fərqli, fərqli növlərə necə təsdiq etdiyimizi heç düşünmüsünüz? Buna baxmadan əvvəl gəlin cinsli çoxalma ilə qeyri-cinsi çoxalma arasındakı fərqi nəzərdən keçirək. Qeyri-cinsi çoxalma zamanı bir orqanizm genetik cəhətdən orijinal hüceyrə ilə eyni olan ayrı bir bakteriya kimi 2 qıs hüceyrəyə bölünür. Cinsi çoxalma zamanı eyni növün 2 nümayəndəsi genetik cəhətdən unikal nəsli əmələ gətirmək üçün birlikdə çoxalacaqlar. Ümumiyyətlə adətən qeyri-cinsi yolla çoxalan orqanizmlərin aşağı genetik müxtəlifliyə, cinsi yolla çoxalan növlərin isə yüksək genetik müxtəlifliyə sahib olduğunu söyləyirik. Bəs növ nədir? Bu cavablandırmaq üçün çox çətin bir sual ola bilər. Cinsi yolla çoxalan orqanizmlərə misal olaraq deyə bilərik ki, bu pişik və bu insan kimi iki orqanizmin fərqli növlərinin nümayəndələridir. Onların birgə nəsləri ola bilməz. Lakin bakteriyalar, protozoalar və arxeyalar kimi qeyri-cinsi yolla çoğalan orqanizmlər üçün bu biraz daha mürəkkəbdir. Bu növlər digər orqanizmlərlə cütləşmir. Buna görə də onları müxtəlif kateqoriyalara bölmək bizim üçün çətindir və biz buna növün problemi deyirik. Ancaq bu videoda yalnız cinsli yolla çoğalan orqanizmlərə baxacağıq və Reprodiktiv təcrid adlandırdığımız fərqli formalar müxtəlif növlərə bölünürlər. Və bu iki fərqli orqanizmin nəsil sahibi olmasını qarşısına alan bir çox qüvvənin olduğu düşüncəsidir. Bu qüvvələri iki ayrı kateqoriyaya ayıra bilərik: preziqotik formalar və postziqotik formalar. Preziqotik təcridə iki orqanizmi bizigot əmələ gəlməsindən əvvəl meydanə gələn bir yerdə övlad sahibi olmasını qarşısına alan bütün fərqli qüvvələr aiddir. Və unutmayın ki, zigot hər iki orqanizmin genetik materialından ibarət olan bir hüceyrədir. Təcrid olunmanın postzigotik formalarını daha sonra nəzərdən keçirəcəyik. Beləliklə, prezigotik təcridin birinci növü yaşaş müddətinin müvəqqəti təcrid edilməsidir. Və müvəqqəti təcrid bütün orqanizmlərin eyni anda cütləşməməsinə aiddir. Bəziləri gecə, bəziləri isə gündüz cütləşə bilər. Bəziləri yazda, digərləri qışda cütləşə bilər. Əgər iki orqanizm eyni vaxtda cütlük tapmasalar, onlar müvəqqəti olaraq təcrid olunurlar. Yaşayış mühitinin təcrid olunması orqanizmlərin cütləşmə yerinə aiddir. Bəziləri meşədə, digərləri dağlarda cütləşməyə üstün tutunurlar. Əgər iki orqanizm eyni yerdə cütlük tapmasalar, onlar da təcrid olunurlar. Zaman və məkan bir problemdə isə, növbətə manəyə yoldaş seçimi və orqanizmin yoldaşı necə cəlb etməsi ilə əlaqəli davranış təcrididir. Hər orqanizm öz yoldaşını müxtəlif formada cəlb edir. Ola bilsin ki, quş kimi bir heyvan mahnı oxuyaraq öz yoldaşını cəlb edəcək. Bu dovşan isə yoldaşını cəlb etmək üçün rəqs edə bilər. Beləliklə, davranış təcrübəmiz var. İndi iki orqanizmin istəsələr də düzləşə bilməməsi ilə bağlı mexaniki təcrübəmiz var. Bunun əla nümunəsi fil kimi böyük bir heyvanın kiçik bir istanla düzləşə bilməməsidir. İki orqanizm müvəffəqiyyətlə cütləşərsə, iki qamet arasında mayalanma mümkün olmadıqda, qamet təcridi ilə üzləşə bilərlər. Zigot formalaşdıqdan sonra biz irəliləyə və reproduktiv təcridin postzigotik formalarına baxa bilərik. Və ilk forma zigot ürnümüdür. Bu iki orqanizmi, iki gameti uğurla birləşərək bir zigot meydana əmələ gətirə bilsə belə, bizigotun yüksək ölüm nisbətinə malik olacağı və yetkin nəsile çevrilə bilməyəcəyi zaman olur. Sonra hibrid toxunulmazlığımız var ki, bu da bir zigotun yetkin nəsile çevrilə biləcəyi zaman meydana gəlir. Ancaq bu nəsil yüksək ölüm nisbətinə sahib olur və yetkin bir fərd olaraq böyüyə bilmir. Sonda ictai reproduktiv təcridin son forması olan hibrid sterilik var və sonra nəsil yetkin bir fərdə çevrilə bilər ancaq bu yetkin fərc üstləşə bilmir və öz nəslinə sahib ola bilmir. Beləliklə cinsi yol ilə çoxalan iki orqanizm bu maneələrdən heç birinə təcrid olunmursa, onların eyni növü nümayəndələri olduqlarını söyləyə bilərik. Biz nə öyrəndik? Beləliklə ilk olaraq növ problemini və fərqli orqanizmləri fərqli növlərə bölməyin olduqca çətin ola biləcəyini öyrəndik. Qeyri cinsi yolla çoğalan orqanizmlərdən fərqli olaraq, cinsi yolla çoğalan orqanizmlər üçün olduqca yaxşı bir tərifimiz var. Daha sonra reproduktiv təcriddən və cinsi yolla çoğalan iki orqanizmin sərbəş şəkildə məhsuldar nəsl əmələ gətirə bilmədiklər halda reproduktiv təcrid olunduğunu necə deyə biləcəyimizi öyrəndik.